sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan, doğma kanalımızdan salamlayıram sizləri. Gününüz uğurlu olsun, evinizdə hər zaman ruzi bərəkət olsun. İndi bilirəm ki, saat 9 tamamı hamı səbirsizliklə gözləyir. Çünki sabahımız açıldı və bir doğmalarınızla bir yaxşı çay süfrəsi hazırlayırsınız artıq bu sabah efirdədir və bizdən sonra digər maraqlı proqramlarımız var ki, hansı ki, hamısı rəngarəngdir, siz də baxar və zövq alırsınız. Bugün bilirsiniz ki, cümə günüdür, yəni müsəlman aləmində ən gözəl günlərdən biridir. Əslində, günlərimizin hamısı gözəldir, amma bugün iman günüdür. Bugün günlərin ən gözəlidir. Bolluca dualar edək, xəstələrimizə Allah şəfa versin deyək və bizim igid oğullarımız var ki, hansı ki, torpaqlarımızın keşiyindədirlər. Hər birini Allah taala xəta baladan qorusun deyək. Bəli, inanıram ki, bu gözəl duaya bizi izləyənlər hər biri amin deyir. Amin deyək, bəli. Gözəl bir gündür. Hava da istidir. Və indi çoxlarımız istirahət edirik, istirahətdə olanların hər birinə xoş istirahətlər arzu edirik və onu deyim ki, bir il boyu hər birimiz işləyirik, gecə, gündüz çalışırıq, amma bir ay istirahət edirik və o bir ay ərzində enerji topluyuruq. Odur ki, hər birinizə xoş istirahət arzu edirəm. Bolluca istirahət edin ki, sonra yenidən işə başlayacaq hər kəs sevə-sevə öz işinin başında. Odur ki, işləyənlərə isə can sağlığı arzu edirəm. Evdən işə gedənlərə sağ gedib, salamat evinizə, ailənizə, doğmalarınıza dönəsiniz. Hə, əzlərimiz, onu da deyim ki, bugün də qonaqlı qaralıyıq. Birazdan qonaqlarımız da studiyamızda olacaq. Maraqlı mövzumuz var, mövzu ilə də bağlı söhbət edəcəyik, amma hava istidir. Və isti olarkən də bəzimiz, çox insanlar var ki, günə qarşı allergiyası var, özünü narahat hiss edir. Yəni, çalışın ki, evdən çıxarkən də o geyiminizə də fikir verin, çalışın günün altında çox olmayın. Dənizdə, çimərlikdə olanlara isə məsləhətimiz budur ki, o dənizin saatı var ki, həmin o saatlarda yararlanın ki, sonra səhhətinizdə problemlər yaşamayasınız. Çünki elə insanlar var ki, məsəl üçün, xəçin xəstəliyi olanlar var, Allah hər birinə şəfa versin, təzyiq olan insanlar var ki, günün altında onlara qəti olmaz, qızmar günəş altında. Odur ki, hava istidir, özünüzü yaxşı qoruyun, özünüzü, deməli, xəta baladan qoruyun, inşallah. Hə, əzlərimiz, onu da deyim ki, bugün də maraqlı mövzumuz olacaq. Bugün də istərdim ki, bax, sizinlə bərabər bugünkü mövzumuzu müzakirə edə Çünki xanımlarımız olacaq, xanımlarımızı xoşbəxt edən amillərdən danışacaq. Əslində, mən həmişə deyirəm ki, biz çalışırıq ki, xoşbəxt olaq, xoşbəxt görsənək. Amma ən əsası odur ki, ruhumuz gözəl olsun və həyatda hər şeyi gözəl görək. Evlatlarımızın sağlığında bizim üçün xoşbəxtlikdir. İşimizdə, bizim kollektivimizdə çalışan insanların sağlamlığı, onlarla həm söhbət olarkən, onlardan o müsbət enerjini alarkən insan özünü xoşbəxt edir, hiss edir. Daha sonra toylu, bisatlı günlərdə insanlar özlərini xoşbəxt hiss edir, amma siz nə zaman özünüzdə çox rahat və xoşbəxt hiss edirsə, elə bu haqda danışacaq. Odur ki, studiyamıza məxsus olan nömrəmiz aktivdir. Ola bilər, zəng vurmaq istəyirsiniz, zəng vura bilərsiniz, 648-08-47 nömrəmiz aktivdir. Bundan əlavə, WhatsApp nömrəmiz də var, amma mövzu ilə bağlı fikirlərinizi yazın, biz də səsləndirəcəyik mövzu ilə bağlı fikirlərinizi. Bundan əlavə, əzlərimiz, əziz izləyicilərimiz çalışın ki, səhər-səhər yalnız və yalnız mövzu ilə bağlı fikirlərinizi yazın. Onda deyim ki, zəng vurmayın. Çox vaxtı proqram zamanı zəng vurursunuz. Bəzən də inciyib küsənlər var. Hamınızın SMS-inizi mütəmadi olaraq oxuyacam. Əsas odur ki, siz yazmaqda davam edin. Və bugün də gözəl bir gündür. Gözəl bir gündür. Mən ona görə deyirəm ki, hər yeni gün yeni bir başlanğıcdır. Yeni bir başlanğıcın gözəl alınması isə təbii ki, özümüzdən asılı. Necə ki, günə gülə-gülə başlayırıqsa, ətrafımızda olan insanlara bir işıq saçırıq, enerji ötürüksə, elə o cürdə günümüz, hətta deyirəm həftəmiz belə sona keçir. Hə, bugün 5-ci gündür, əzizlərimiz cümədir, bir daha cüməmiz mübarək olsun, birazdan poeziya sökənəcək, gözəl şeirlər eşidəcək bizim dəyərli qonaqlarımızdan, musiqilər, odur ki, diqqətlə biz izləməkdə davam edin və bir daha söylürəm ki,
Bugün deməli qonağımızı mən studiyamıza dəvət edirəm. Bilirəm ki, hər kəs intizardadır. Görəsən bugünkü qonaqlarımız kimlər olacaq? Onu da deyim ki, biz hər birimiz deyirik ki, eşidənlə eşitməyənin fərqini bilməliyik, görənlə görməyənin fərqini bilməliyik, yeriyənlə yerməyənin fərqini bilməliyik. Amma çox təəssüf ki, bəzilərimiz bilmir. Amma studiyamıza dəvət etdiyim o xanım məhz mən dediyim xanımlardan, məhz mən dediyim insanlardan da, yaxşılıq edən insanlardan, xeyrə vəsilə iş görən insanlardan da və yaşı az olsa da gənc olmasına baxmayaraq çox böyük savab işlər görür. Mən bunu şahid olduğum üçün deyirəm və bəzən də o şahid olduğum tək mən deyil, milyonlarla insanlar ona xoş sözləri yazır. Çünki insan həmişə əməli ilə tanınır və bu dünyadan biz heç nə aparmayacağıq. Onu deyim ki, yalnız və yalnız yaxşı əməllərimizi aparacağıq. Odur ki, əməlli salih, imani kamil olan gözəl Nişanə Baxışova bugün studiyamızdadır. Xoş gəlmişsən. Nə gözəl geyinmişsən sən bugün, qız. Gözəl bacım. Hay can. Necəsən? Can. Aha. Ay maşallah, sabahınız xeyirli olsun, günümüz uğurlu olsun, hər kəsi salamlayıram. Siz necəsiniz? Bura gələndə necə oluram? Evimə gəlirəm. Can. Çox müsbət enerjili. Var olasınız, həmişə kimi gözəlsiniz, özəlsiniz, var olasınız. Biri var həyatda padruqa, padruqa, mənim padruqam yoxdur. Padruqam mənim həyatda anamdır. Can. Amma yaxşı sizin kimi dostlarım var, Can. Yaxşı əzizlərim var, məni sevənlər var. Allah hər birini var eləsin. Çox gözəl. Nişanə, bax, mən bir daha söylərəm ki, ümumiyyətlə, hər zaman o sosial şəbəkədə mən ümumiyyətlə aktiv deyiləm. Ola bilər ki, proqramla bağlı, yaxud da ki, siz, məsələn, olursa sizinlə olan o kadrları paylaşıram. Çünki istəyənlər də çoxdur. Amma sizin o, məsəl üçün, toylarda, toylu bisatlı günlərimiz bol olsun və baxıram orada milyonlarla insanların o sizə xoş sözlər yazanlar. Nə xoş mənə, valla. Necə öz-öz hissəyirsə? İnan Allah ki, Allah hər birini var eləsin. Amin. O qədər, hətta mikrofon o yazılanları siz görsəz. Görürəm, mən hər gündə oxuyuram. Allahım olsun. Yəni, mən çox maraqlıdır insanların fikirləri. Çox, ona görə də mən hər zaman çalışmışam, çalışıram ki, o insanların o etibarını itirməyim. Nabırat o etibarı daha da çox kazanır. Ümumiyyətlə, çox gözəl. Biz necədir, deyir o qaşıqla yığdığın hörmət ki var, onu çömçənə gəli aşıtmayasan. Yəni o qaşıqla yığdığın hörmət bugünə qədər və bugündən sonra da davam edəcək. İnşallah. Amma ən əsası geri çömçəylə aşıtmayasan. O qazanmaq çox çətindir. Hörməti qazanmaq çox çətindir. Mən bilənlər bilir ki, mən necə varam eləyəm. Mən həyatda heç vaxt həmişə çalışmışam ki, hər şeyin yaxşısı olsun, necə varamsa elə eləyim, nəyinsə xatirinə belə gülümsəməyim, nə varamsa, necə varamsa eləyim. Saxta gülüşlərdən uzaq olaq. Biz saxta gülmürük, sadəcə elə səmimi gülürük. Gözəl musiqimizlə proqramımızı davam edək. Ey bezenim
Sən, sən, çox gözəl. Mən ən çox sevdiyim ifalardandır. Ümumiyyətlə, deyirəm ki, həmişə müğənnilərimiz sağ olsunlar. Bilirlər ki, mən hansı ifanı sevirəm, onunla da sabahımıza başlayırıq. Çox gözəl. Bir daha sabahın xeyir olsun, günün uğurlu olsun. Amin, inşallah. Və bilirəm ki, tamaşaçılarımız da zövq alırlar. Bizim o dostumuz hanı, necədir o? Hansı? Səninlə bərabər oxu, duyeti yortağım. Hə, vəfadar mı? Hə, vəfadar. Vəfadar evlərində şam oxudu, harada olacaq. Nə gözəl. Onu verənə şükür Allah. Həqiqətən, halal olsun sənə. Sabahınız xeyir olsun, Xuramaxan, necəsiz? Sizi salamlayıram. Şamaxıdan salamlayıram. Sabahınız xeyir, gözəl xanım. Nişana xanıma, dəyərli qonağımızı salamlayıram. Sizə salamlayıram. Tamaşaçımız, aha. Sabahınız xeyir olsun, Xurama xanım, qonağınızı salamlayıram, çox sevirəm. Zəhra xanım Xəlili bizi salamlayır, deyir, az qalıb çatıram. Çox gözəl. Və Nişanya, bugün doğrudan da sizin deməli, ifanızda xalq mahnılardır, təsniflərdir, muğamlardır, yəni xüsusi yer alır. Əslində, və mən baxıram, çox sevirəm. Və bugün yeni nəsil, gələn nəsillər, baxıram ki, hər kəs yəni, muğama daha çox maraq göstərir. Doğrudan da bugün muğamımız düz inkişaf edir, mən buna görə də sevinirəm. Və bugün gözəl səsli, gözəl səsə sahiblər, sahib olan insanlar, baxırsan ki, hamısı muğama daha çox önəm verir Əlbəttə. Və musiqi təhsili alırlar və buna görə mən çox sevinirəm. Çünki biz həmişə deyirəm, ədəbiyyatımızla, musiqimizlə, idmanımızla, ziyalarımızla hər zaman seçilmişik və muğam da tariximizdir. Tarixin süzgəcindən bugünə qədər gələn və xalqımıza qalan bir əmanətdir ki, o əmanəti qoruyub saxlayırıq. Biz və bizdən sonra gələn nəsillər. Elə bir ki, ötürürük də digər nəsillərə. Eləmi? Muğam. Bizim ana laylamızdır, muğam toxunulmazdır. Özünüz bilirsiniz də, Xurama xan, mən muğam müsabiqəsinin 2007 muğam müsabiqəsinin diplomantıyam, 2011 beynəlxalq muğam müsabiqəsinin laureatıyam. Mən nə qədər bəstəkar mahnı oxusam da, və yaxud da ki, estrada oxusam da, amma muğam mənim, yəni mən özüm üçün muğam mənim üçün. Daha rahatsan da muğam. Çox, çünki muğamı bitirmişəm. Yəni mənə daha yaxın muğamdır, təsniflərdir, xalq mahnılardır. Düzdür, oxuyuram, yəni bilirsiniz, toyda, elşənliyində, hər şey oxuyuruq. Amma əvvəllər muğam dinləmədilər. Amma indi baxıram ki, tam i̇ndi, fərqlənir. İnanırsınız ki, indi cavanlarımıza baxıram, mən fəxr edirəm. Ki, həqiqətən mi bu qədər cavanlarımız bizim hansısa bir yana gedəndə, adi ad günləri olanda, deyir ki, məsələn, Nişi, qurban olum, o, bir dənə bizə qal sənə qurban və yaxud da bir muğam oxu, biz üçün dünyadır. Allahımız, yəni o, qulaq asırlar, amma o dərəcədə yox. Amma muğamımıza, çox. İndiki cavanlarımız muğama çox qulaq asırlar. Bu da fəxr edici bir hissdir ki, yəni cavanlarımız muğama, xalq mahnısına, bəstəkar mahnısına bu qədər sevir və dəyər verir. Çox gözəl. Bax, dediniz ki, muğam müsabiqəsində iştirak etmişsiniz. Ümumiyyətlə, bu sənətə gəlişinizə bir həyat hekayəsi olmalıdır da. Onu danışaq. Bu yəni, sənətə, belə deyim də, 2007-də düzdür, musiqi məktəbində rayonda, Qobustan rayonunda, orada böyüyüb, doğulu boya başa çatmışam. Orada musiqi məktəbində gedirdim, belə deyim. Orada o vaxtı bizdə musiqi məktəbindən konsertlər olurdu, sonra mədəniyyət evində konsertlər olurdu, Allahım dolsun, belə deyim də, paltarım olmurdu, hansı yanımdakı yoldaşım paltarını götürüb giyinirdim, və yaxud mənim, belə yəni böyümüşükdə durum, mən yalandan durum deyim, ay mən gələndən belə elə, mən heç vaxt keçmişim, sadəliyəm bu qız seçilir də. Və Allahım dolsun, fəxr edirəm. Keçmişimlə fəxr edirəm ki, nə xoş mənə. İndi haradasa mənə nəsə deyəndə deyirəm, gəl qurbandı, evim sənə qurbandı. Mən deyilə böyümüşəm. Valla, belə deyim, bir köynəyimiz olmayıb, götürmüşəm sənə köynəyə geyim çıxmışam. Əqqabım nəsə yaxşı olmayıb, sənə əqqabı geymişəm, Quran haqqı. Amma indi mən o insanları daha da şey eləyirəm ki, dəyər verir. Hə, çox. Yəni mən durum deyim ki, ay, bağ belə, bostan belə. Qorxmuşsun ki, bir də görsün həmin insanlar deyilər ki, vaxtı ilə mənim köynəyimi geyim. Heç vaxt, yox, heç vaxt. Varaq elə insanlar bir etdiyi yaxşı olmaqsa qaxınca edirlər ki, məsələn, filan vaxt əlinə mən haradasa deyəndə deyirəm, bəli, geymişəm.
Mən bunu danmıram. Eyib deyil. Hə, eyib dedi. Niyə eyib olsun ki? Kim deyə bilər ki, mən götürüb elə yerimdən duranda mən belə gəlim. Yox, hamımız bir-birimizin adi evdə o vaxt yadınıza gəlir. Bir-birimizin paltarımızla böyümüşük. Hətta dalaşırdım. Qurana and olsun. Şax vaxtı. Hə, hətta mən bacımla dalaşırdım ki, mən paltarımı geyim, məncə də olmaq şeylər. Ona görə vallahi yox, heç vaxt mən keçmişimlə utanmamışam, fəxr eləmişəm ki, mən elə bir kasıb, sadə bir ailənin evladı olmuşam. Bununla qürur duyuram. Anamız bizi əziyyətlə saxlayıb, boya başa çatdırıb, heç kimə möhtac olmadan gecəsini gündüzünə qatıb bizi böyüdüb. Çox şükür, əllərindən öpürəm. Allah var eləsin, əllərindən öpürəm. Mən zəhmətkeş insanları çox sevirəm. Allah and olsun. Evlatlarını o halal zəhmətinə böyüdən insanlar. İnan, mənim mamam gecədə çalışıb, gündüzə çalışıb ki, mənim 5 evladım hansısa insana, hansısa nəsə bir şey yiyəndə, nəsə bir şey eləyəndə kimisə əlinə baxmasın. Navurud, onlar bizi həmişə gözləri olub. Ona görə mən çox fəxr edirəm. Keçmişimlə də, ailəmlə də, kasıbçılığımla də, hər şeyinə fəxr edirəm. Can, bilsin necədir, mən həmişə deyirəm, kasıbçılıq eyb deyil. Heç vaxt eyb olmayıb, halal pul qazanmaq. Qurban olum kasıbın əllərinə və böyük ürəyinə. Böyük ürəyinə. Həmişə kasıbların ürəyi geniş olur. Bəh, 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 nə gözəl xanım gəlib. Amma onu da deyim ki, heç nə həyatda deyirəm, eyb deyil. Əsas odur ki, o qəlbin zəngin olsun. Qəlbin zəngiliyi gözəl olanda insan özünü doğur. Mikrofonla. Bir şey deyim mi? O kasıbın 10 matı var, gətirdiyi 10 mat. Halal zəhmətdir də əllərin, o fəhləliyi elir, ustalıq elir. Qurana and olsun, milyona dəyir. Bəli. Əsas odur ki, ürəyi böyük. Ürəyin böyük olsun. Valla. Və mən şükürlər olsun. Allaha min şükür. Mən evə əziyyətlə gecələr gec gəlirik. El şənliklərində oluruq. Amma evə gələndə, siz necə oluram? O qədər... Sevincili olursan. Çox ki, şükür Allah ki, mən halal qazancımı gətirirəm. Kiminsə minnətli çörəyini yemirəm. Kiminsə yanında başım aşağı deyil ki, yuxarıdır. Harasa gedəndə belə gedirəm. Ona görə heç vaxt mən kasıbçılığımdan da heç vaxt utanmamışam, utanmaram da. Bundan sonra Allah da nəsib eləyibsə, düzə onu yaşayırıq. Amma min şükür. Min şükür, bəli. Şükranlı günlərimiz bol olsun. Mən də həmişə zəhmətlə deməli, ailə saxlayan, evlatlarını saxlayan insanlara dəyər verirəm və o cür xanımlardan biri də bugün studiyamızdadır. Çox sevdiyim, dəyərli xanım. Zəhmətkeş xanım, şairəmiz Zöhrə Xəlili bugün bizimlə. Buyurun, Zöhrə xanım, xoş gördük. Sabahınız xeyir olsun. Necəsiz? Nə gözəl görsənirsiniz bugün. Bu nə stil? Xoş gördük. Nə xoş təsadüf. Xoş oldu. Bir-birinizə sizinlə qədər çıxın. Sizə çox istəyir. Ona görə dedim ki, Zəhra xanım, bugün... Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Xoş gördük hər birinizi. O qədər sevindim sizin içinizi bir arada görməyə. O qədər xoş oldu mənə. Bu geyimi bayıldım, çox belə bəyəndim. Öz əlişimdir. Birini də mənə hazırladım, Allah and olsun. Öz əlişimdir, təşəkkür edirəm. Çox bəyəndim, Zöhrə xanım. Mənə də təşkil edin bununla. Məsələn, ağ rəngi, mən ağı sevirəm. Sağlıq olsun. Hazırlaya bilərsən nə qədər zəhmət tələb edin. Yaxşı da, o dəqiqədə də elə deyib ürəyimi qırma da səndə. Təsəvvür edin aylarla. Doğrudan. Qeyri-adi və... Bəli, toxunmadı özü. Koftanı elə bil altından tikdirmişəm, amma... Çox gözəl. Özəl işəndə. Çox bəyəndim, çox bəyəndim. Həmişəki kimi Zöhrə xanım gözəl və səmimi bir xanımdır. O bayaq ki, biz dediyə halal pul qazanmaq zəhmətlə. Bax, Zöhrə xanım da bir balası zəhmətlə. Xurama xanım, mən Zöhrə xanımı 2008-dən tanıyıram. Mən bilirəm ki, o necə dəyəli bir xanımdır, özünə hörmət eləyən, həmişə də biz bir-birimizə can deyib can eşitmişik. Düzü, bərabər erkənliklərdə aparmışıq. Bəli, olmuşuq. Hətta bu yaxınlarda bir, siz də tanıyarsınız. Babək Niftəliyevin tələbəsi Hikmətin. Hikmətin toyuydu. Orada mən Zöhrə xanımı görəndə çox sevindim. Çünki çoxdan da mən görmürdüm. İnan, o qədər sevindim ki. İndi vavşi. Sürpriz elədim. Mən sənə deyirəm. Mən sənə olur ki, Zöhrə xanım, doğrudan mənə deyilər ki, sabahki qonu, bugün hələ zəng vurublar, Lənkəranda bizim tamaşaçılarımız var, Göyçaydan. Deməli, hələ mən proqrama hazırlaşdım, yazılar ki, bugünkü qonaqlarımız kimdir? Mən deyirəm, niyə deyirəm onu sizə? Belə marağınız var saat 9-da, açın, baxın. Hamı o qədər tələsir, hətta saat 8-dən yığırlar. Efir başlamayayım, niyə gecik izləyirəm, hələ saat 8-dir. Yəni, niyə? Çünki qonaqlar maraqlı olanda, fikirlər maraqlı, onlar üçün çox maraqlıdır ki, bugün kimlər qonaq olacaq? Valla, inanın, bax, bir şey deyim də, Xurama xanım, mənə üçün fərqi yoxdur. Hə, o sözsüz. Allah haqqı, yox, düzdür, ürəyim istədikləri başqadır, amma mənim üçün hansısa bir efirdə, məsəl üçün, mənə deyirlər ki, filan...
olacaq. Sənlə onun dürəm nə danışırsınız? Mənim üçün fərqi yoxdur. Mənim üçün də fərqi olmayıb. Yəni Allah şahididir Xuraman xanım. Sadəcə tərəf yoldaşın, tərəf müqabili. Yox, bir dəfə də olsun soruşmamışam. Qonağız kimdir, gəlinmi, gəlməyimmi? Heç vaxt soruşmamışam. Çağırıblar. Zamanım olub, Allah köməkləri olsun. Mən də böyük məmuniyyətlə sevə-sevə gəlmişəm. Allah sizdən razı olsun. Allah sizdən də razı olsun. Mən həmişə demişəm ki, Dünya TV belə bir dədə ocağı kimi olub bizə. O qədər tez-tez dəvət edirlər. Biraz zaman-zaman. Buradan valla təşəkkür edirəm başda rəhbərlik olmaqla. Bütün verilişlərin bütün aparıcılarına, istər işçilərinə. O qədər doğmadılar ki, o qədər mehribandılar ki, necə müdiriyyəti işçiləri də elə. İnanın gələn Allah'ın da kapı var. Kapını herden olur da indi. Özüm belə dartıb açıram ki, özüm gedəcək. Bu hamısı səmimiyyətdən irəli gəlir. Və siz özünüz də necəsiz? Ətrafınız da elədir. Allah sizi var eləsin. Tamaşaçılarımız yazıblar. Sənətkar Nişanə xanıma salamlar olsun. Sizi də salamlayırlar. Geyiminizə xüsusi bayılanlar var. Təşəkkür edirəm. Samir yazıb, Nişanə sizi çox sevdiyini söylüyür. Sizə də söylüyür ki, çox gözəl xanımlar dəvət etmişsiniz. Minnətdarım sizə. Çox sağ olun. Digər tamaşaçımız yazıb, Ceyhuna xanımdır. Sizi salamlayır. Gözəl sözlər yazıblar. Fikirlər çox gözəldir. Mən səs atanlara demək istəyirəm ki, səs atmayın, səsi açmayacağım. Zəng vuranlara da deyirəm. Yalnız ara sıra yazmış olduğunuz SMS-ləri səsləndirəcəm. Çox sağ olun. Xoş sözlərə görə. Üç xanım deyir, üçü də bir-birindən gözəl. Bu gözəl sözlə işləndə insana stimul verir. Çünki tamaşaçı gözəlləşmək istəyir. Ürəyi gözəldir. Ona görə bizi... Əsas odur. Adam biraz da gözəlləşmək istəyir. Hə, doğrudur. Onsa gözəlsiz də Zöhrə xanım. Sizə heç nə ehtiyac yox. Deyirəm, saçına baxıram. Deyirəm, həmişə mənə soruşurlar ki, proqramdan sonra saçını harada düzəltdim? Hansı rəng? Deyirəm, təbii öz saçıdır. Yəni, öz rəngidir. Yəni, hər şey gözəldir. Əsas odur ki, insanın ürəyi gözəl olsun, əməli gözəl olsun, hər şeydə öz axarı ilə gedəcək. Tamaşaçılarımıza çox xahiş edirəm. Ceyhuna xanımın bugün doğum günüdür. Onu ürəkdən təbrik edirəm. Ceyhuna xanım, Nişanə xanım deyil, mən onun da adına təbrik edirəm. Zöhrə xanım. Çox dəyərli Ceyhuna xanım, biz sizi təbrik edirik. Öpürük, bağrımıza basırıq. Ürəyinizdə nə arzu, niyyət var, ona çatarsınız. Subaysızsa toyuza. Evladınız varsa evladınızın toyunda inşallah. Təşəkkür edirəm. Mən də təbrik edirəm Ceyhuna xanımı. Onu da qeyd edim ki, mənim doğulun adı Ceyhundur, onun da adı günü sabahdır. Ay, nə gözəl, təbrik edirik. Çox sağ olun, təşəkkür edirəm. Mən elə efir vasitəsilə övladım Ceyhunu və tamaşaçımız Ceyhunə xanımı təbrik edirəm. Can sağlığı uzun ömür arzuluyuram. Yaş üstdən yaş gəlsin, yaşı yaşa çək. Bağla bir-birinə yüzdən yuxarı. Sən haq carçısan düz tərəfdarı, mən heç nə görmədim düzdən yuxarı. Könlüm dağa dönür dağları görcək, könlümün dağından dağlara yol çək. Düzlərdə çəmənəm, çəməndə çiçək, mən səni dağ gördüm düzdən yuxarı. Ata anandan al el alğışını, ömrünə bəzəh vur zər naxışını, oynat kipriyini, söz baxışını, düymə qaşlarını gözdən yuxarı. Zöhrə haqdan alıb düz çələncini, sənə bəxşiş edir öz çələncini, saxla başın üstə söz çələncini, dünyada nə var ki? Sözdən yuxarı, yaş üstdən yaş gəlsin, yaşı yaşa çək, bağla bir-birinə, yüzdən yuxarı. Mən Ceyhuna və Ceyhunəyə yüzdən yuxarı ömür arzulayım. Ceyhuna və Ceyhunu, ad günü təbrik edirik. Çox sağ olun, minnətdaram sizə, xoş sözlərinizə görə. Biz də təbrik edirik, Zöhrə xanım, sizə çox salamlar var, yazıblar, minnətdarlığını bildirir. Hətta geyimi də xoşladılar, dedilər, çox gözəl geyimdir. Zöhrə xanım söz verib ki, bir il ərzində bunun birində mənə hazırlayacaq. Özə çox gözəl bir rəngdir, ağ yüzü gözəl rəngdir. Amma inşallah ki, sizə tam başqa rəng olar. Yox, ağı çox sevirəm də. Mən də çox sevirəm. Düz əvvələr sevmirəm. Ağsız özümü təsəvvür edə bilmirəm. Əlimdə əlacım ola, il boyu ağı giyinərəm. Geyin də belə problem deyə yaraşır. Əslində, sizə hər şey yaraşır. Biz siz necə? Reklamlarımızın vaxtıdır, söhbətimiz o qədər maraqlıdır ki, birdən yardıma düşür ki, reklamlarımızın vaxtı, icazənizə təşəkkür edim. Sonra söhbətimizi davam edəcək. Əzlərimiz, əziz izləyəcəyimiz proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Onu da deyim ki, son zamanlar diz oynaq ağrısından əziyyət çəkənlərin sayı gün və gün artır. Əgər dizinizdə problem varsa,
deməli, mütləq bioloji təbabət klinikasına gedə bilərsiniz. Ekranda görürsünüz, ən müasir cihazlar var ki orada, hansı ki fizioterapiya, urologiya, andrologiya, ginekologiya, onkologiya, bütün şöbələrdə çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə, inteqrativ tibbin sirləri ilə, alman metodu ilə müalicə və müayinə edirlər. Odur ki, siz də vaxtında həkimlərimizə müraciət edin ki, səhhətiniz olan problemə tez bir zamanda çözüm tapılsın. Həzlərimiz səhər-səhər bütün həkimlərimizə əlləriniz şəfalı olsun deyərək keçirik reklama. Daha sonra buradayıq, diqqətiniz bizdə olsun. Həzlərimiz proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, gününüz, övqatınız gözəl olsun, inşallah söyləyirəm. Və nişan istəyirəm bir növbəti ifaya keçid alaq, sonra yeni söhbətimizi davam edir. Nə deyirsən? Olar mı? Ya çayını içirsən yoxsa? Yox, mahnımız oxuyur. Bəli, əzlərimiz, bir daha sabahınız xeyir açılsın. Səhər-səhər gözəl bir musiqi ilə davam edirik biz. Buyurun. Solsa mən solmaram, gülüm solsa mən
Çok sevdim, çok güzel ifalardan biridir. Deyir, bağban gerek bağda elə baxa ki, güllərə solmaya da güllər. Əsas odur soldurmaya, hə Zöhrə xanım? Ümumiyyətlə, Nişanə xanımın ifasında bütün mahnılar gözəl alınır. Doğrudan. Bilmirəm ki, seçimi düzgündümü, yoxsa elə doğrudan... yürəklə oxuyur, yürəklə oxuyur, səsi bütün janrlara gedir, deyim. Ümumiyyətlə çox sevirəm Şanəni. Ümumiyyətlə deyir, ümumiyyətlə. Çox gözəl. Allah da sizi sevsin. Həy, həy. Allah da bizi sevsin. Çox gözəl. Bayaqdan görürəm tamaşaçılar çox narahatdılar. Deyirəm, yaxşı, xətinizə dəmirəm. Xuraman xanım, siz də Nişanə xanım da, Zöhrə xanım da çox sevirik. Siz də bizim üçün çox əzizsiniz. Səni də çox sevirəm. İnanın, sevirəm. İnanıram, valla inanıram. Çünki proqramdan sonra da baxıram, yazırsınız xoş sözlər. Nişanə xanım can dostumu oxusun, can dostum oxusun, tamaşaçımız yazıb. Hə, yeni mahnımız o. Onu çox sevirəm yazıblar, minnətdaram sizə. Hə, əzizlərimiz, SMS-lərimiz o qədər çoxdur. Sizi çox sevirəm, Kuraman xanım, Zöhrə xanıma salamlar. Bir şeir eşitmək istəyirik, Şura xanım yazıb. Bizim daimi tamaşaçımız Saratovdan Sahibə xanım yazıb. Nişani, səni o qədər sevirəm ki, nəvəmə xeyir şeyləyəcəm Ağcabərdə və sizə dəvət edəcəm. Allah da Kuraman xanım nömrəsini mənə ötürə bilərsiniz mi? Təbii ki. Ötürmək deyərkən danışanda əlbəttə ki, təki toy olsun. Bəzən olur, Nişani xanıma deyin ki, onun fanatıyam. Can, sizə qurban. Var olasın. Təşəkkür edirəm. Əsas odur ki, sevin. O sevgi ürəkdən olsun. Süni olmasın. Başınıza dönərəm. Onları verənə şükür Allah. Hə, onlar olmasa biz də olmarıq. Özünüz o qazanmısınız ya onu. O hörməti, o sevgini, o İnan İnan Allah, Xuraman xanım. Onlar olmasa biz də olmarıq. Onların sevgiləri, bilirsiniz nə qədər. Bax, and olsun ki Allaha, Allah hər birindən razı olsun. Öpürəm, bağrıma basıram. Böyüklərin əllərindən, balacaların da gözlərindən. O qədər hörmət, izzət, hansı bölgəyə gedirəm fərq eləmir. Elə bilirəm ki, evimdəyim. Allah and olsun. Allah hər birinin qapısında toyu nəsib eləsin. Toylara gedək. Öpürəm, bağrıma basıram. Yaxşı ki, vardılar. Yaxşı ki, həmişə Allah təala hər birinin var eləsin. Deyirəm, tez bir müddətdə, məsələn, az bir müddətdə efirlərdə olduq, yəni biz sizi çoxdan görmürük, amma tez hörmət qazanırız. Buna hər insan bacarmır və mən arzu edirəm ki, o hörmətin, iffətini sonacan belə davam eləsin. Mən deyirəm ki, Allah təala əgələri bir günləri məndən o, belə deyim də... Eqom olmasın, hə? Ay, yox, ona məndən, məni elə bir insan yaradacaqsa elə canmaz. Necə var elə qalın? Allah eləməsin. Allahın dostu, çünki mən həyatı boyu istəmərəm ki, özüm... Yəni, necə varam, elə də qalım. Necə, əvvəldən necə varamsa, elə qalım. Elə də olacaq. Dəyişilməyim. Yox, dəyişilməyim. Nəsə məni dəyişməsin. Bəzən mühit insanı dəyişir, hə, Zəhrə xanım? Bəzən olur, mühit insanı dəyişir, amma o xarakterin asılıdır. Güclüsənsə, sənə qalib gələ bilməyəcəm, güclü olmaq lazım. İnsanı dəyişir deyəndə, o insanın görünür ki, daxilində gizli bir xarakteri var. Bəli, o üzə çıxır, Biraz imkanlanır, üzə çıxır, biraz nə bilim, ətrafın dəyişir, üzə çıxır, nədirsə. Amma mən elə bilirəm ki, insanın xarakteri, doğuluşdan necədirsə, o cür də davam edir. Mən sizinlə razıyam. Yəni, yaxşıyamsa yaxşı olacağım, pisəmsə pis olacağım. Özüm necəyəmsə ətrafımda deyil olacaq. Şairə çox gözəl deyib şeiri. Çox sağ olsun, minnətdaram. Cehuna xanım yazıb, deyir ki, təbrikə görə dedim, minnətdaram. Çox sağ olsun, təşəkkür edirəm. Bir şeir eşitmək istəyənlər var sizdən, səhər-səhər. Bir gözəl poeziya söykənək sizdən, sizin ifanızdan eşitək. İcazə verin, belə oxuyum, çünki əzbərimdə deyil. Əlbəttə ki, burada nə var ki, hamı yazdığı şeiri əzbərləyə bilməz ki, Zöhrə xanım? Qəlbimdə yer saldım gözümdə süfrə. Oyan, dan sökülür, oyan, sabahdır. Dağların başından günəş boylanır, ulduzlar çəkilir, oyan, sabahdır. Sevgi dünyasına gecə yaraşıq, sən yuxulu, mən oyaq, fikrim qarışıq. Dodaqdan təbəssüm, gözlərdən işıq, üzdən nur tökülür, oyan, sabahdır. Cığırım sevgidən, izim sevgidən, yoluna ləl gövhər düzüm sevgidən, çiçəklər danışır bizim sevgidən,
bənövşə bükülür. Oyan, sabahdır. Eşkin dadı bənzər şəkərə, duza. Eşkdən qəlb titrəyir, əl dönür buza. Çöldə çəmənlərə, göydə ulduza şəklimiz çəkilir. Oyan, sabahdır. Məcnun vəfasında, leyli sözündə. Zöhrə sevdasında, əsli közündə. Sevgi dərgahında, ərşin üzündə yuvamız tükülür. Oyan, sabahdır. Oyanın, sabahdır. Bəli, oyanın, artıq sabah açılıb. Çox gözəl və mən həmişə söyləyirəm, düşünürəm ki, elə bir insan yoxdur ki, o daxilindəki mənlə danışmasın, yatarkən hesabat verməsin. Bugün kimi sevindirmişəm, bugün kimin qəlbinə dəymişəm və özümüzdə, daxilimizdəki o mənlə hesabat verəndə yəqin ki, bir vicdanımız əziyyət çəkmir. İnsanlara xoş söz deyirik, savab işlər görürük, könlünü xoş edir. Bugün səhər-səhər siz buradasınız, musiqimizlə, şeirimizlə insanların könlünü xoş edirik. İndi istirahətdə olanlar da var, evdə dincələnlər də var, işə gedənlər də var. Və hər səhər ki, onlar saat 9 tamamına ki, bizi izləyirlər. Sizin maraqlı sözlərinizi, fikirlərinizi, şeirlərinizi, musiqləri dinləyib zövq alarsa nə xoş bizə. Və biz də çalışırıq ki, tək mən deyilim, mən görünən tərəfəm, amma görünməyən burada böyük bir komanda çalışır ki, onlar da çalışırlar ki, səhər-səhər bax insanlarımıza bir xoş ovqat bəxş edir. Əsas budur. Bunu bacarıqsa nə xoş bizə. Bəli, o görünməyən komandanı ümumiyyətlə alqışlamaq lazımdır. Bəli, həqiqətən. Alqışlamaq lazımdır ki, burada bizim kameramanlarımız var ki, hansı ki, hamısı bizə enerji ötürür orada. Bizi işıqlandıran onlardır. Əllərinə, ürəklərinə sağlıq. Amin. Allah zəhmətlərin boşa çıxarmasın deyim. Sözsüz ki, boşa da çıxmır. Hə, bəli. Yəni, efirləri işıqlandırır. Amin, amin. Allah hamının işlərini avand eləsin. Hə, bugün biz belə bir mövzu ətrafında söhbət edək. İstərim, xanımlar olduğumuza görə elə bu haqda da danışaq. Xanımlar hər zaman xoşbəxt görsənməyə çalışırlar. Hər zaman istəyirlər ki, ətrafa negativ enerjini ötürməsin. Düzü, bu hamıya şamil deyil. Bəzən ictimai yerlərdə görsən ki, insanlarda bir aqressiya var. Və yaxud da ki, sən maraqlı bir fikir söylüyorsan, siz musiqi oxuyursunuz, məsələn, kənardan baxırsan, o öz aləmində, öz dünyasında nə edir, nə qayırır o deyir, bir misal var, dağı aranı aparır, aranı dağı aparır. Yəni, ona görə də bugün hər bir insanın o çətin anları var. Amma bəzən xoşbəxt görsənirsən, bəzən çalışırsan o cür görsənirsən, bəzən də elə o cürsən. Bax, bu haqda danışır. Ümumiyyətlə, xanımlar hər zaman istəyirəm ki, xoşbəxt olsunlar. Amma nə zaman xoşbəxt olur Zəhra xanım? Ümumiyyətlə, mən bütün xanımları xoşbəxtlik arzulayıram. Xanım olaraq, xanımlar ümumiyyətlə dərdin azarın içində daşımağı sevirlər. Mənim xarakterim budur. Yəni, bir üzə verməyi sevmirəm. İnsanların qanını qaraltmağı sevmirəm. Ümumiyyətlə, bir bəd xəbər alsam da, nə sübtezdəndən, nə axşam-axşam kiməsə onu ötürmək istəmirəm ki, qoy, bir az, misal üçün, axşamdır yatsın, səhərdir ayılsın, bir qulağa şad xəbər eşitsin, sonra nə isə bölüşüm, nə isə paylaşım. Sevgimi, sevincimi paylaşmağı sevirəm. Nə gözəl. Dərdsiz insan yoxdur. Təbii ki, yoxdur. Hər bir kəsin özünə görə dərdi var. Hər kəs o dərdi necə yaşaya bilir, necə daşıya bilir. Doğru. Valla, çox çətin bir şeydir ki, onu daxildə gizlətmək, daxildə yaşatmaq, daxildə saxlamaq. Mən hər bir kəsə xoşbəxtlik arzulayıram. Amma arzulayıram ki, elə xoşbəxt olsunlar ki, xoşbəxt görsənsinlər, xoşbəxt görsənməyə çalışmasınlar. Nə gözəl. Çox gözəl sözdür, həqiqətən də. Amma xanımları bir sözlə də xoşbəxt etmək olur. Yəni, elə insan var ki, onun bir sözü sənə məlhəm ola bilər. Yəni, adi. Amma o da elə bir insan olmalıdır ki, sən onun çox istədiyin bir insan olsun. Xuraman xanım, sözün qiyməti, sözün dəyəri çəkisi yoxdur. Ləldən, gövhərdən də qiymətlidir söz. Adam var, gətirərsən, elə bir hədiyə verərsən ki, o hədiyə onun gözündə heç nə olar, heç nə olar. Amma bir kəlmə sözlə onun ürəyində bir ümid işığı yandırarsan, bir çıraq yandırarsan ki, o ümid çırağı o insanın taleyini dəyişər. O bir kəlmə söz. Bəli. Hədiyəni verən insana da çox şey asılıdır. Doğru. Yəni, baxır, onu sənə kim verib? Əgər istəmədiyin insan veribsə, bunun mənim xarakterimdir, yəqin ki, siz də olarsınız da. Əgər istəmədiyin, düz indi biz hamını sevirik, amma bəzən olur ki, yəni, qəlbini qıran, ümumiyyətlə, heç bir zaman... Mən elə gəlir ki, istəmədiyin insan sənə hədiyə də verməsin. Ola bilər hədiyə göndərsin, hədiyə versin, nəyəsə xatir, amma o anda və yaxud da ki, onun istəmədiyi bir insan da hədiyəsi ola bilər də, səndə olsun.
Onu doğrudur, gözünden uzaq eləyirsən ki, görməyəsən. Mən istəmədiyim, xoşlanmadığım adamdan kənar gəzirəm ki, nə qəlbinə dəymirəm, nə də ki, çox yaxın buraxmıram. Sağlam, sağ ol. Elə yaxşı deyilmişsən? Qəlbinizi qıranları, sərt reaksiyanız. İcazənizlə reklamlarımızın vaxtıdır. Gəlin reklamlardan sonra siz fikirləşin, mən isə reklamlarımızı söyləyim. Əzizlərimiz, əziz izləyəcəyimiz proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Son zamanlar uşaqlarımızda yaddaş zəifliyindən əziyyət çəkirlər. Bundan əlavə Parkinson, enroz xəstəliyi daha çox yayılıbdır. Yay fəslində şiddətli ağrılarla baş verən ağrılardır. Bundan əlavə qız uşaqlarında son zamanlar süd vəzi xərçəngindən əziyyət çəkirlər. Bunun səbəbi nədir? Qız analarımız diqqətli olaq, evlatlarımızı 6 aydan beri, heç olmasa ildə bir dəfə ultrasəs müayinəsindən keçirək. Əgər ultrasəs müayinəsindən keçdikdən sonra mastopatiya, fibroz, kistoz, hər hansı bir kistə varsa, mütləq mamografiya olunsun. Bunu mamologumuz, onkoloji mərkəzdə, yəni bioloji təbabət klinikasında çalışan onkoloqumuz Rəna xanım söyləyir. Çox üzüldüyünü də deyir. Ona görə də əziz analar, diqqətli olun. Qızlarımızı ara sıra ultrasəs müayinəsindən keçirməyimiz mütləqdir. Və bundan əlavə skalyoz kifoz daha çox müşahidə olunur. Autizm sindromlu uşaqlarımızın sayı günbəgün artır və bu zaman nə edirlər? Analarımız nevroloji müalicələr edirlər uşaqları. Bu da gecikmiş autizm olur. Ona görə də uşaqlarınızda bu cür hallar varsa mütləq bioloji təbabət klinikasına müraciət edə bilər. Siz ekrana nömrələri görürsünüz və bu sabah proqramın adına müraciət edən hər bir izləyicimiz endirimlə müalicə və müayinə oluna bilərlər. İndi isə keçirik reklama. Daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Əzizlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, cümləmiz mübarək olsun, evinizdə can sağlığı olsun, hər zaman sevinin ailənizlə, doğmalarınızla və bizə ayrılan bu iki saat ərzində də inanıram ki, hər biriniz zövq alırsınız. Çünki həm gözəl musiqilərimiz var, həm də ara sıra poeziya söykənirik gözəl Zöhrə xanımla. Zöhrə xanım, demək bir ana yazıbdır. Gülistan ana bizi izləyir. Çox sevdiyimiz şairəmizin anası. Və deyir ki, Zöhrə xanımdan bir gözəl şeir eşitmək istəyirəm. Özlə sizi çox-çox sevdiyini söylər. Mən də təşəkkür edirəm, minnətdaram. Mən də sizləri sevirəm. Yaxşı ki, varsınız. Buyur. O sənin içdiyin bulağın suyu mənim göz yaşımdır. Xəbərin varmı? Aha. Göyün üzün alan qara bulutlar çatılan qaşımdır, xəbərin varmı? Sevginin bağıdır üzüb nazilən, əlim əldən deyil qəlbdir üzülən, ayağın altında qalıb əzilən bəxt tali qaşımdır, bəxt tali qaşımdır, xəbərin varmı? Paslanan vicdanın eşqimə qınmış, gəl deməkdən dilim, Ağzımda yanmış, qəfəsdə tutduğun qanadı sınmış, o könül quşumdur. Xəbərin varmı? Əsirə dönübdü hər günüm, ayım, Tanrıdan kəm düşüb qismətim, payım, sevincim, baharım, gülüşün, yayım, hicranın qışımdır. Xəbərin varmı? Ay Zöhrə, qəlbinə toxunma, yavaş, Gülabdır gözündə o tutduğu yaş, ürək deyil zalım, qəlbindəki daş, mənim başdaşımdır. Xəbərim varmı? Xəbərim varmı? Xəbərim varmı? Var, xəbərimiz var, hər şeydən xəbərimiz var, amma özümüzü xəbərimsiz kimi göstərir ki, heç nədən xəbərimiz yoxdur. O da olur. Olur belə şeylər. O da olur. Sonra deyir, xəbərin olsun, mən sənə demişdim, amma bəzən də deyirsən, belə olur. Ev yoxdur, əsas odur ki, biz həmişə hər şeyi o mənfi cəhətdən, yox, müsbət cəhətdən düşünək. Ətrafımızda olan insanlardan və şeirinizə görə isə minnətdarlığımı bildirirəm. Ümumiyyətlə, Xurama xanım, insan nə düşünürsə, başına o gəlir. Düzdür. Ona görə hər zaman deyirlər ki, yaxşı düşün, yaxşı olsun. Düzdür. Yəni, özümüz özümüzə onu ötürür. Məsələn, biri görsən, bir xəstəlikdən danışır, deyir, həmin əlamətlər məndə də var. Artıq özünə sanki o xəstəliyi çağırır. Yox, ümumiyyətlə, uzaq etmək lazımdır. Xurama xanım, mənim taliyyəmdə çox baş verir də. Ağlıma nə gəlsə, başıma o gəlir. Bəzən bacımın qızı Təranə salamlayıram efir vasitəsilə. Salamlayıram. Deyir, xala, qurban olum, sən elə düşünmə. Sən düşünəndə mən qorxuram. Yəni, biz düşünmə ki, başına gəlir də. O yüzdən bəzən səsli də düşünmək istəmirəm. Bəzən
adam içinde de saxlaya bilmir, düşündüğün diline de getirir. Ama yine deyim ki, Allah xeyre yazsın. Allah xeyre yazsın. Doğrudur, ben sizden razıyam. Elbette ki, her şeyi yaxşı düşünün, yaxşı olsun. Ve güne de güzel başlamaq lazım. Ben deyim de, çok insan var ki, mesela üçün, dünya kimisinin kalbine deyir ve səhər onu düşünür. Ve üreğinde o kadar danışır. Üreğinle danışmak o zaman üreğe hastalığı yaradır. Ona göre de üreğinle çok danışmak da cevabım olmaz. Cevabımı verə bilmirəm. Sonra düşünürüm ki, ben o sözü sizi de var o xasiyyat. Niye bu sözü demedim? Ona göre de həkimler deyir ki, üreğe, insanlar en çok üreğe hastalığına şikayet edirlər de. Hə, Nişane? Şehir bana apardı. Apardı. Demek biri yazır ki, onun adı Nişane'dir, yoksa sonradan koyulmuş adı. Yok, Nişane. Mən de derim, öz adıdır da Nişane. Çünkü Allah cəm ölənlərə rəhmət eləsin. Mənim atam rəhmətə gedəndə mən anadan olmuşam. Allah rəhmət eləsin. Mənim də adımı, mənim 9 il mənə xalam baxıb da. Xalamı mama bilmişəm, mamamı xala. Ona görə mənim adımı xalam qoyub. Çünki ya, yəni nişanə olaraq qalmışam da. Bir uşaqsız da. 5 uşaq. Prosta yəni mən anadan olanda həyat. Həyat. Şeir mənə apardı. Zöhrə xanım bütün şeylər gözəldir, amma bu şeir tam başqadır. Bu şeirə uyğun mənim yeni bir mahnım var, Can Dostum. Can Dostum, çok sevirəm o mahnını. Aranjmanı, bəstəsi Ruslan Səfərovlu, sözleri Fuad Ələkbərovundur. Bu, həyatda yaşanmış bir şeydir də. Mənim çox dəyərli bir dostumun həyatında olan xanım rəhmətə gedib, 18 illik. O mahnını ona həsr eləmişik. Bu şeir mənə apardı. İnan o mahnıyı mən oxuyanda, özüm oxuduğuma görə yox. O mahnının sözleri, bəstəsi, məni o qədər ağladı ki. Bilirsiniz, o studiyada ürək də qoymuşsunuz orada, ürəklə oxuyursunuz. Studiyada mən, Allah and olsun, studiyada mən, Ruslan Allah şahiddir, ağlayıb sonra oxumuşam. Ağlamasan da oxumasan. Həyatda o deyir sizə, yaşayırsan da. Həyatda elə şeylər yaşamışam ki mən. Mən hərdən deyirəm ki, mənim 30 yaşım yoxdur, sanki elə bilirəm 60 yaşım var. Çünki artıq 60 yaşım olanda mən həyatda hər şeyi görmüşəm. Çətinliklər, xoş günlər. Her şeyde, hayatta ne var ki, onları ben görmüşüm bu yaşımda. Bilirim, başa düşürüm. İnsan o çətinlikleri göre göre büyüyür. Yaşın az olsa da, deysem, ben yaşımdan ama her gün ben şükür eləmişim. Hansısa bir çətinliyim olanda düşünmüşüm ki, Allah Tala mənə bu çətinliyi versə, yəqin ki, bunun səhərsində bir mənə... sınaqdır. Bəli, bir imtihan. Çox keçmişim. O sınaqdan. Əsas o sınaqdan alınacaq, Allah uzaqlıqdan qorusun. Şükür, meşk. Onu ki, bacarırsan, çox demək ki, sən güclüsən. Çox şükür. Və o ifa ilə də... Can basımı işte buyur. Ki kimin gitti, yarın gitti, canım gitti. Hayatta sirdaşım, yarım gitti. Ele benim canım, dostum gitti. Ötseyler, ötseyler, değilse de bu fesiller. Sənə güllər Can dostum, ürək dostum Hər dərdimi bilər
Sana nece etibar, məni yar yolda qoyub niyə getdi? Mən ki səndən heç doymamışdım, sən məndən nə tez duyub getdi? Çox unut deyir mənə, daha getdi dönməyəcəyim sənə. Sinem üsteydi, ona güzel günler idi. İndi yerimiz ayrı düşüp, başım sine başına düşüp, sevdiğim artık benim için her şey bitti. Bu Can Dostum adlı mahnı Xurama xanım. Tək dostlara aid deyil, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Həyat yoldaşını itirənlər. Yarım qalan məhəbbətlər. Bəli, bəli. Yəni, bu bütün kim ki o ki ürəkdən yaralıdır, hər kəsə aiddir. Sadəcə olaraq Can Dostum ona görə bunun adın belə yəni şeylədi ki, çünki bu həyatdan götürmüş bir şeydir də. O insan ki, həyatında olan insan rəhmətə gelib deyə, onun Can Dostu olur. Həyatda onun həmi üzr istəyirəm, həyatındakı xanım olub, həmi sevdiyi xanım olub, həmi dostu olub, həmi sirdaş olub, həmi pis günün belə deyək də, yanında, arxası, dayağı. Yəni, bu həyatda yaşamış bir şeydir deyə, yəni inanın bunun sözləri, mahnının özü, burada aranjman olmayıb da, mahnı Türkiyədə İbrahim Tatlıses'in orkestrindən aranjman olunub. Amma Ruslan Səfəroğluna və Fadar Əkbarova minnətdaram ki, Can Dostum belə bir gözəl bir mahnını mənə həval elədilər və mən də öhdəmə nə düşdüsə, yəni onu yerinə yetirdim, ürəklə elədim. Çünki mən həmişə istəmərəm ki, nə isə yarı yolda qoyum, nə isə bacardığımı eləmişəm. Bacarmadığımı da Allahdan istəmişəm, onu mənə nəsib eləyib. Ki, mən bunu bacara bilmirəm, mənə nəsib elə. Çox şükür. Həyatda hər kəsə uğurlar arzu edirəm. Rəbbim heç bir insanı yarı yolda qoymaz. Ürəyini yaralamasın. Çox gözəl dedin. Ümumiyyətlə, Allah heç kimə o ağrını acını da yaşatmasın. Çünki çox ağır dərddə, yəni sevdiyin insan həyatda yoxdur. Düz eləsi var ki, məsəl üçün, varlığı hiss olunmur həyatda olsa da. Amma bir də var ki, ümumiyyətlə, sən də o deyir, gəlməyəcəyini bilə-bilə yolunu gözlədiyinlər insanlar var ki, artıq heç vaxt gəlməyəcək, yəni o ahirətə gedən yolla gedib. Allah dünyasını dəyişənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin, həyat davam edir və biz heç vaxt düşünürük ki, bəzən deyirləri, məsələn üçün, dünyasını dəyişdi, bitdi, getdi, amma o can dostu ki var, ruhən bağlı olan insanları unutmaq çətindir. Kim ki deyir ki, unutmaq asandır, inan yalan sözdür, artıq ruhən bağlısan ona. Müvəqqəti dostlar var, işin xatirinə, şanın şöhrətin xatirinə, varın dövlətin xatirinə dostluq münasibətləri quranlar çoxdur bu həyatda. Yalandan gülürlər, səni sevilmiş kimi göstərilir. Biz onlardan danışmırıq, yəni onlar onsuz da bilinir, o bir müddətdən sonra bir az onu əsəbləşdir, sənə qarşı olan sevgisi bilinəcəkdir. İnsanı tanımaq istəyirsənsə, onu bir damca əsəbləşdir, biraz xatirinə deyək, sənə olan hisslərini bildirəcək. Ona görə də biz o sevgidən danışmırıq, amma ruhən bağlan.
ruhen sən onu, sənin üstünə nə qədər acılasa da, xətrinə dəysə də, sən yenə o bir yol axtarırsan ki, onun könlünü alasan. Bax, əsl sevgi odur, əsl istək odur. Ona görə də deyir, o məsafələr uzaq olsa da, qəlbin gərək yaxın olsun. Hər bir insana mən o sevgini arzu edirəm və xəfif sevgi, saf sevgi, ismətli sevgi olsun. Arada o məhəbbət olsa da, arada bir pərdə olsun ki, bir-birinizə hörməti, diqqəti, qayğını heç bir zaman əsirgəməyəsin. Mən hamıya bunu arzu edirəm. İstər oğlan olsun, istər qız olsun. Biz o məhəbbətlə böyüyən uşaqlar da sevməyi bacarırlar. O evdəki məhəbbət var, qız da, oğlan da, onlar da onu ötürürlər. Yoxsa deyir, babam döymüş, atam döymüş, mən niyə döyməyim? Yəni, o cür ailədə böyüyən uşaqlar da baxsan, agresiv olur. İndiki gənclərə baxın, bir söz deyirsən, hamısı agresiyadan. Mağazalarda, marketlərdə, ictimai yerlərdə bu nədən irəli gəlir? Çünki ailədə onu görür. Ata ilə ana dalaşlar, ya mobil telefonuna SMS gəldi, ya nəbim filan kəsə niyə belə baxdın? Və uşaqlar o cür tərbiyə alırlar. Uşaqları dindirirsən, hamısı görürsən, sənə elə danışırlar ki, düşünürsən ki, bu yaşda belə danışırlar. Biz o vaxtda elə danışmırdı, mənim yadımdadır. Evdə bir söz, anamla, atamla isə bir söz olanda mətbəxə keçib qapını bağlayırlar ki, biz bilməyə onlar nə danışırdı, onlar bizi yüklənmək istəmirdi. İndiki uşaqlar çox yüklüdür. İndiki uşaqlar, baxırsan, sanki part arxasında əyləşən uşaqlar qocalıblar sanki. Çünki çox yüklü, evin bütün ağrı, acı, gili, güzar hamısı uşaqlardadır. Ona görə siz çalışın, bütün problemi uşaqların yanında bəli, həll eləyirlər. O yüzden. Onu etmək olmaz, ona görə ki, biz uşaqlarımız bizdən sonra bizi yaşadan büclərimizdir. Allah hamının balasını saxlasın. Bayaq sizə bir sual verdim ki, sizi əsəbləşdirən, sizi, məsəl üçün, qıcıq verən olur da belə bir insanlar, istər sözü ilə, atmacası ilə, olur həyatda belə insanlar. Düz, mən sevmirəm, heç sevmirəm. Bəzən kimisə xoşu gəlməyəndə statusa da qoyurlar, yaxud nəsə bir söz atırlar. Sevmədiyim bir şeydir. Sözün var, bir kəlmə de bitsin. Amma atmaca at, bax, nəyə lazımdır bu həyat. Mən də sevmirəm. Adətən, məsəl üçün, mən arada sırada, o hətta çatdırırlar ki, mən özüm yazıram ki, məsəl üçün, sözün olanda üzmədi. Ay, sağ ol. Ki, sənə nəyə lazımdır atmaca? Atmaca lazım. İşte soruşanda ki, bilirəm ki, bu sözü kiməsə ünvanlayır. Deyir ki, yox, elə belə ürəyimdən gəldi deyirəm. Sözüm var mənə. Zəng vur deyənə ki, sən bunu demirsən. Bəlkə üçün mən o sözü deməmişəm. Elə insanlar da çoxdur. Doğru. Bir də gözəl statusa yazıb doldururlar. Belə baxırsan, bir söz də var. Söz atır, bu buna söz atır. Sözü at ortalığa, sahibi götürəcək. Yox, bəzən də sahibi olmasa da insan özünə təsir edir ki, görürsən, bu dörd nəfərdən kimin arasında olur bu söhbət və bu da xoş gəlmir. Və siz necə, o zaman necə reaksiya verirsiniz? Yəni, sərt reaksiyanız nə olur? Valla, mənim qəlbimə kimsə deyəndə söz tapmıram. Elə bircə gözünün içinə baxıb çox sağ ol deyirəm. Orada nə gözəl cavabdır. Amma özü bir cavabdır da. Bir siz gözləmədiyim bir anda, yəni mən onun o təpkisinə layiq olmadığım halda ki, adamı bir sərt günahlandırırlar xətrinə ki, deyilir. Belə baxıb bir dəfə deyim, çox sağ ol. Çox sağ ol, başqa heç nə. Yəni, əsəbləşmirsən. Amma siz onu bilirsiniz ki, sizi, məsələn, bir nəfər qıcıqlandırıb, dəhşətli dərəcədə əsəbləşdirib və siz o özündən çıxan dərəcədə, amma siz ona cavab vermirsinizsə, sizin mükafatınız anındaca Allah verir. Yəni, özünün gözləmədiyi anda elə bir möcüz olur ki, düşünürsən ki, mən neynəmişəm? Yəni, o əsəbləşən adama cavab verməməyə mükafatı var. Böyük bir mükafat. Çox sağ ol, halal olsun. Ona görə bir az səbirli olmaq lazımdır. Mükafatımız olsun. Çox sağ ol, halal olsun. Ay, sağ ol. Çox gözəl. Məndə də var elə xarakter. Sakitcə, səssiz insan həyatından gedirəm, heç nə demədən. Yəni, istəmirəm o bilsin ki, mən onun dediyi söz mənim xoşuma gəlməyib. Sakit, səssiz həyatından çıxırsan, deyirsən, sənin yolun açıq, mənim də yolum açıq. Allah hamıya o gözəl qəlbinə görə versin. Və o həm duada, həm qarğışda, həm alqışda, ürəyin necədə, ətrafı da elə görürsən. Ona görə də əzlərimiz, mən həmişə deyirəm, Allahın verdiyi bu gözəl ömrü xərcləyirik. Günləri, ayları, illəri, fəsilləri, qərinələri xərcləyirik. Və bugün varıq, sabah yoxuq, bilmirik. Ona görə də çalışın, insanların qəlbinə dəyməyin. Dünən bir qonağımız dedi ki, mənim həyatda o qədər kaş ki dediyim anlar var ki, və o anı yaşamaq lazım deyil. Zöhrə xanım, çox pis hissdir ki, kiminsə xətrinə deyirsən və səhər oyanırsan ki, o insan dünyasını dəyişir və sən ömür boyu vicdan əzabı çəksin ki, mən niyə onu dedim? Çox pis hissdir, yəni mən onu yaşayanlar var, tanıyıram. Ona görə də həmişə deyirəm ki, bir xoş söz demək, bir insanın könlünü fəth etmək gözəl bir hissdir. Əsas o da, onu bacarmaq lazımdır. Haqlısınız, bəzən o deyir, qabı qoysan suyun altına, götürə biləcəyi qədər götürür də, dolur, boşalır. Yəni, bir insan, bir insandan nə qədər
yığa bilər, nə qədər götürə bilər. Yüklənə bilər. Yüklənə bilər. Bir bağışdırsan, iki bağışdırsan, üç bağışdırsan, artıq dolur da. Onda məcbursan iki kəlmə də sən deyib yoluna davam edəsən. Aha, çok güzel. Tamaşaçılarımızdan SMS yazanlar var. Sabahınız xeyir olsun. Sizi çok sevirəm. Niye mənim SMS'imi oxumursunuz? Heç vaxt oxumursunuz. Ola bilər oxumuram. Yəqin ki çok yazılır SMS'lər. Üzürlü sayın. Nişanə xanımı çok sevirəm. Və Zöhrə xanımı da çok sevirəm. Çok güzel görsənirsiniz. Qızlar bir xanım yazıb. Adı, yəni tamaşaçı yazıb. Mən bunlar bir-bir oxuyuram. Digər tamaşaçımız yazıb. Allah sizi var eləsin. Can dostum məni apardı. Xəyallarıma, Allah dünyasını dəyişəndə rəhmət eləsin, dünyası dəyişib yoldaşı, ona pis təsir edib, yəni kövrəlib də daha doğrusu. Arzu xanım bizi izləyir, sabahınız xeyir olsun, söylüyorum. Bir xanım yazıb ki, dəhşətli dərəcədə xəstələnmişəm, ağlayırdım, proqramınıza baxdım və sanki unutdum. Mən adı yazılmıyor, bilmirəm kimdir, qoy, baxım, 0510 nömrəli, hə. Yazıb ki, sabahınız xeyir olsun. Mən də hamıya şəfa deyirəm Allahdan. Əzizlərimiz vaxtı-vaxtında dərmanlarınızı qəbul edin. Qəbələdən bizə yazırlar. Sizi çox sevdiklərini söylürlər. Nişanəni sevməyən yoxdur. Bərdədən salamlar. Çox sağ olun. Siz yazın yaxşı. Sonuncunu da oxuyum, sonra xətirlərini deyirlər. Salamlar, sabahınız xeyir olsun. Uğurlu olsun. Qonaqlarını salamlayıram. Xurama xanım, Zöhrə xanımdan gözəl bir şeir istəyirik. Cəmil Aşıq Gədəbəydən salamlayır sizi. Minnətdaram. Nişanə xanıma təşəkkür edirəm. Mən təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Hə, indi bir şeir eşidək Zöhrə xanımdan, sonra yenə söhbətimizə davam edəcəyik. Buyurun, gözəl bir şeir səsləndirək. Gözəl danışırsan, gözəl denirsən. Ay xumar baxışlım, bəri gəl, bəri. Bəh, bəh. Yanan ürəyimə su çiləyirsən, ay göz yağışlım, bəri gəl, bəri. Sevgi meşəsinin paldı sənsən, sınan ürəyimin umudu sənsən. Sevgi göylərinin buludu sənsən, Ayşim şəh çaxışlım, bəri gəl, bəri. Uzaqdan dayanıb əl eyləyirsən, bilmirəm, sən kimə gəl eyləyirsən, əl çatmaz qəlbimə yol eyləyirsən, enişlim, yoxuşlum, bəri gəl, bəri. Özgə yalandan çıx, öz doğruna gəl, bir az məlhəm eylə, qoy ağrına gəl, bir dəfəlik məni sıx bağrına gəl. Ay istavuşlum, bəri gəl, bəri. Üzündən, gözündən sevgi oxunan, yaxın gəl zöhrəni tanı yaxından, ömrümə, günümə narın toxunan, ayın cənaxışlım, bəri gəl, bəri. Təşəkkür edirəm, gəldi artıq. Deyin, nəyi çağırırsan gəlir, yaxşı şeyi çağıraq. Arzularımızı, istəklərimizi, diləklərimizi, xoş müjdəli anlarımızı çağıraq gəlsin. Və həmişə əzizlərimiz evinizdə, təbəssüm, üzünüzdə, həmişə ruzi bərəkət olsun. Hər zaman o deyir, insan üzünə baxana bilinir, sən kimsən. Bax, həmən o həmişə simanızda olsun. Mehriban olaq, səmimi olaq və səmimi danışaq, səmimi gülək. Doğru. Eləmi? Doğru. Buyur, Nişanə xanım, bayaqdan sizə yazanlara, salamlar söyləyənlərə. Hər birinə təşəkkür edirəm. Öpürəm, bağrıma basıram. Yəni, o gözəl sözlərlərə görə Allah razı olsun, yaxşı ki, vardılar. Həqiqətən də hər birinə mən qürur duyuram ki, yəni, bu qədər sevirlər, bu qədər dəyər verirlər, hər zaman hörmətli olsunlar. Çox gözəl. Bax, bir çox həmkarlarınız duet oxuyurlar. Sizdə necə? Bax, istədim bu haqda fikirlərinizdə, planlarınızda var mı? Valla bu yaxınlarda inşallah ki, mənə üçün fərq eləməyib. Mən ayrı seçkili eləməmişəm. Təkliflər? Çox, çoxdur. Bu yaxınlarda inşallah. Yəni tanınmışlardan da yoxsa? Bu yaxınlarda bir duetimiz olacaq bizim Babək Şalı ilə. Nə gözəl. İnşallah ki, salamlayırıq. Çox, Babəkin çox gözəl səsi var. Sonra Hikmətlə inşallah bu yaxınlarda oxuyacaq. Çoxdur. Yəni, mənim üçün fərq etməyib də, sən tanınmışsan, mən sənlə oxuyum. Yox, nabrut, mən elə bir insanla oxumaq istəyirəm ki, yenilik olsun. Mikrofonla danış. Yenilik olsun, həm də ki, qoy nə olar ki, əgər mən bu qədər Allah-tala mənə yol açıbsa, qoy o da mənim yanımda olsun, ona da qoy uğurlu olsun. Bəzən, indi siz öz ürəyinizə görə düşünürsünüz ki, mən bunu tanıdım, məsəl üçün, duet oxuyum və duet ortağımı hər kəs tanısın. Bir müddətdən sonra o duet ortağını hər birində olur, bir məhşurlaşandan sonra bir ego yaradır və düşünür ki, tək oxuyum, sol oxuyum. Oğlanla niyə oxumuram?
duet, onu deyim. Düzdür, bir dənə ola bilər, mahnı oxuyaram, hansısa efirdə gedər, hansısa toy. Amma mən oğlan oxuyanla daimli duet oxumaram. Çünki mən oğlana qardaş deyirəm. Ona dost deyirəmsə, bunu o bilir. Amma qıraq ki, elə bilir ki, hə, bu bundan oxuyursa, üzr istəyirəm. Yəqin bu mu ya sevgilisidir, ya həyatında olan insan. Ona görə mən oğlanla duet oxumuram. Oxuyanda bir dənə olur. Ara sıra o da olar, o hansısa bir mahnı xoşuma gələrsə, hansısa onun səsi xoşuma gələrsə oxuyuram. Amma daimli duet oxumaram. Qızla oxuyaram. Yəni daimi bir yerdə istəmişim. Yox, daimli bir oğlanla oxumaram. Mən ona qardaş deyərəm. O mənə bacı deyər. Yəni ona... münasibətimizdə tam səmimi insanlar. Amma ki, qıraq ki onu elə bilir ki, hə, bu mənə duyet oxudu ki, sonra. Hər kəs öz düşüncəsində qalsın. Siz niyə həmişə kənar düşüncələrə inanın, qiymət verirsiniz? Çünki onların... Özünüz üçün yaşında, yəni kənardan hamı deyə bilər. Hər söz desin. Axı, siz onların, axı bilirsiniz elə deyil. Axı onların sayəsində biz bugün bu... belə deyək, təbəqədə gəlib çatmışıq. Onların sevgisi ilə, onların istəyi ilə də biz oturub durmalıyıq ki, onların belə deyim də nə qəlbinə dəyməyək. Nə də ki, onlar məni o cür tanımar. Yox, bir söz deyim də. İndi düzdür, hər kəsin öz subyektiv fikri var. Mən sizin fikrinizə razıyam. Ola bilər, çünki biz kənar insanlar, o deyir sözdən söz düzərdən insanlardan Allah uzaq eləsin. Mən həmişə sevmədiyim insanlar. Hər kəs öz qəlbində kim düşünür? Əsas, bəli, mən sizə razıyam. İnsan özü necədir? İnan, öz ürəyi necədirsə, hamını elə görəcək. Əgər mən oğruyamsa, düşünəcəm ki, bu da oğrudur. Əgər mən pis xarakterli insanamsa, yalançıyamsa, düşünəcək ki, bu qarşı tərəfdə də mənə yalan danışır. Saxta gülürəmsə, elə o cür. Yəni, siz deyirsiniz ki, kənar insanlardan ehtiyat edib, mən duet ortağıma oğlan seçmirəm, ona görə söylürəm. Amma mən də sizə bir... böyük kimi məsləhət görürəm ki, ümumiyyətlə, yaşadığımız həyat tərzində, düzdür, əvvəllər mən də elə düşünürdüm ki, filan kəs nə deyər, filan kəs nə deyər. Amma sonra düşündükcə, yaşadıqca görürəm ki, yox, kənarların düşüncəsi mənə artıq ehtiyacım yoxdur. Mən özüm bilirəm ki, mən necəyəm. Allah bilir ki, mən necəyəm. Bu mənə bəsdir. Yəni siz o deməyin ki, mənə kənardan nə deyərlər. Düzdür, bir uzun müddətdə də insan yorulur. Bir şey deyim mi? Bax, düzdür, sizin fikrinizə mən hörmətlə yanaşıram. Çox düz danışırsınız. Amma bir şey var ki, yəni hərən bir belə deyim də düşüncəsi var. Mən onu eləyə bilmərəm. Yəni siz el qınağından qorxursunuz? Hə, çox. Olmadı ki. Valla. Biz nəyə görə? Bax, məsəl üçün bir oğlan oxuyandı. Bunun da ailəsi var, mənim də ailəm var. Hamı göz qabağında. O mənə bacı deyir, mən ona qardaş deyirəm. Amma bunun 4-5 dəfə, məsəl üçün, efirə çıxım. Özümü deyirəm, hələ ki, mənim duet ortağım yoxdur. Məsəl üçün olanları deyirəm. Yəni, efirə çıxır, toya gedir. Gedir hansı rayondan yazıq, oxuyur, gec gəlir. Hə, viso, bu günləri... Nişanəyə getdi toya. Allah and olsun, hə. Ondan qorxuram. Düzü, mənim duet ortağım yoxdur. Toylarda çox oxuyuram, oğlan oxuyanları ilə. Amma mən istəmirəm daimli. Ümumiyyətlə sənəti həyata qarışdırmaq düzgün deyil. Bəli, mən sizlə razıyam. Onu qarışdırıram. Və bəzən də küsəndə, incədə bir də görsən xoşa gəlməz fikirlər söyləyirlər. Elə ondan sonra elə sizin fikrinizdən razıyam. Necə qərar verirsiniz, elə də davam edir. Amma əsas odur ki, oxuyun. Çünki o da maraqlıdır, bir maraq qatır. Və kliplərinizdən, yəni yeni hazırlaşdırır. Bu yaxınlarda bu, inşallah ki, bir ay ərzində bizim bir klipimiz olacaq, elə Can dostuma. İnşallah ki, sizin efirlə, sizin digər efirlərinizlə mən paylaşım eləyəcəm. Nə güzel. Hə, yeni işlərdə, yeni mahnılarımız gəlir. İnşallah Allahın izniyle hər şey yaxşı olacaq. Çox gözəl. Hansı bəstəkarlarla siz işləyirsiniz və hansı bəstəkarlar sizə daha rahatdır? İnanın, mənim üçün fərq etməyib. Tanınmış da, tanınmamış da. Hansı xoşuma gəldiyi mahnı varsa, onu oxuyuram. Hansı xoşuma gələn söz varsa, onu xahiş eləyirəm. Onu, hətta bu yaxınlarda Fazilə xanım var, tanıyarsınız. Sizdə Fazilə xanım var. Onun gözəl bir sözlərinə bəslənmiş Ruslan Səfəroğlu bəstəsi olacaq. Yeni bir mahnımız olacaq. O da duet olacaq Babək qardaşımızla. İnşallah Babəklə digər verilişlərdə çağırarsınız. Mahnımız tam hazır olsun. Gəlib ifa eləyəcəyik. Nə gözəl, uğurlu olsun. Mən ki, fərq eləmir. Bəstək düzdür, istəmişəm yaxşı bəstəkarın mahnısını oxuyum. Yaxşı aranjman olsun, yaxşı söz olsun. Çünki bilirsiniz ki, ilk öncə sözdür. Bəli, söz vacibdir. Bəli, vacibdir. Çünki insan qulaq asanda birinci sözə qulaq asır, sonra musiqiyə. Hətta elə bir vaxt olub ki, sözlə musiqi uyğun gəlməyib. Ona görə mən çalışmışam ki, birinci sözə üstünlüyü verim. Sonra bəstə
Yəni təbii ki söz yaxşı olanda bəstə də yaxşı olur. Bəzən də olur ki musiqi görürsən o deyir. Gözəldir söz yaxşı. Ritmi gözəl olur və düşünürsən ki buna uyğun bir şeir seçim və o da tam fərqlidir. Ona görə də seçim edərkən də həm musiqi, həm söz, həm də ifa üçü bir yerdə daha gözəldir. Bəstə də gözəldir. Ona görə də təqdim edərkən də insanlar xoş zövq alırlar ki bu çox gözəl ifadədir və bayaq oxuduğun can dostumla bağlı o qədər fikirlər yazıblar tamaşaçılar. Biri yazıb ki, ömür gün yoldaşımı itirmişəm, biri dedi nişanlım dünyasını dəyişib, sanki bu mahnı mənə həsr olunub və sizin ifanızda o təqdimat gözəl olduğuna görə kövrəliblər. Mən insanlarımızdan onu demək istərdim ki, təbii ki, yazılan bir yazı var, alın yazısı, qismət, hər kəsin bir alın yazısı var. O yazılan yazını biz yaşamalıyıq. Nə olur olsun, qismətimizdə olan odursa, 10 il yazıbsa, 10 il də bizim payımızdır. Ondan artıq bizə, yəni qismətimizdə yoxdur. Ona görə də üzülməyin, həyat davam edir və siz ondan sonra evlatlarınız var ki, evlatlarınıza həyatınızı yaşada bilərsiniz. Həyatınızda da belə çətin məqamlar çoxdur. Hə, biz necədir? Bu, bəzən insanlar var, Nişanə, siz də bilirsiniz də. Məsələn, istər şeir olsun, hansı bir şeiri oxuyursan, siz oxuyursunuz, o yazır ki, sanki mənim həyatımı yazıb. Ümumiyyətlə, bax, siz özünüz, Zöhrə xanım, başqaları da şeir yazırlar, başqaları da, məsəl üçün, gözəl şeirlər yazırlar ki, hansı ki, dinləyirsiniz. Məsələn, sizin şeirlərinizdə öz həyatlarını əks etdirən anlar var. Siz necə, kimisə şeirini dinləyərkən olubmu ki, deyərsiniz ki, sanki bu da mənim həyatımı yazır? Əlbəttə, təbii, bəzən elə şeirlər olub ki, elə bilmişəm o şeiri mən yazmışam. Və sonda deyirəm ki, necə olub ki, mən bunu yazmamışam? Bunu başqası yazıb, başqasının dilindən işlə, başqasının yəni, sizin həyatınızı... Bəli. Təsvir edib sanki, təsəvvür edib. Həyatımı təsəvvür edibdir, düşündüyümü təsəvvür edibdir. Bəlkə də misal üçün, mən gecikmişəm o şeiri yazmağa. Hətta belə. Hətta belə gecikmişəm o şeiri yazmağa. Mənim düşüncəmdir, mənim fikrimdir. Amma baxıram ki, yox, o qədər gözəl düzüb. Mirvari kimi də sözləri düzüb ki, hafızlanmışam. Çox gözəl. Sözün əsl mənasındakı bu şeiri niyə mən yazmamışam? Yəni, o anlarda yaşamışsınız. Bax, inşallah, inşallah Allah oğlunu xoşbəxt eləsin. Amin. Allah toylu bir saatli günlər nəsib eləsin. Biz də orada iştirak edək. Qismət olsun. Bax, oğlunuz üçün bir şeir yazmışsınızmı? Bax, indi oğlum çox üçün... vaxtı şairlər yazırlar evlatlarına. Sonra da Nişanə də çıxıb oxuyacaq onu. Bəstələyəcək. İnşallah, inşallah. Yəni, çox arzulayaram Nişanənin ifasında mənim bir şeirim səslənsin. İnşallah. Allah qoysa. Amma oğluma da şeir yazmışam, uşaq vaxtı yazmışam şeiri. Olub bəzən görürsən ki, mənim oğlumun da gözəl qələmi var axı. Mən bir dəfə toydan gəlirdim rayondan, telli borçalı ilə, salamlayıram efir vasitəsi ilə. Yolda bir bənd şeir gəldi, məndə Yəni, nə olursa, mesajda oğlumu ötürürəm də. Yazmış olduğunuz şeyləri ilk yoxcusu oğlunuz olur. Yox, ümumiyyətlə, ilk oxusu da, dinləyicisi də olur. Sadəcə, yanımda dəftər qələm olmayan da xoşdurəm mən dəftər qələmə yazmaq. Çox adam telefonda yazır, mən xoşdurəm dəftərə yazmaq. Amma bəzən ki, elə olur ki, yanında dəftər olmur. Mən götürürəm telefonu, oğluma mesaj atıram. Elə bir şeiri oğluma mesaj atıram. Bir dəfə rayondan gəlirdim, gecə idi. Bir bənd şeir atdım ki, yadımdan çıxmasın da. Sonrası da mənə elə bir yolda yuxu tutub, qalıb. Gəldim səhər tezdən, mən zaldayam, oğlum öz yerindədir. Bir də gördüm, oğlumdan mesaj gəlir. Mən heç bilmirdim ki, onun bu istedadı var da. Belə astım ki, mənim şeirimə cavabdır. Nə gözəl. Məni təbə gətirdi. Qayıtdım, bir bənd mən yazdım, attım. Bir bənd o mənə yazdı. Bu minvalla bir 7 bənd... Deməli, genetikdir də, oğlumuza da keçib. Bir-birimizə şeir ötürdük, son möhür bənd oldu, möhür bəndi yazdı da otaqdan gülə-gülə çıxdı ki, mama necədir? Gözəl. İndi o şeir yadınızda sizin? Yox. Hə, bax, burada olsaydan oxuyardıq reklamlardan sonra. Hə, yox. Çox maraqlı olardı o şeiri. Amma gələn dəfə... Növbəti dəfə mütləq. İstəyirəm oğlunuzla yazmış olduğunuz şeiri oxuyaq. Amma mən çox istəyərdim oğlumla bərabər efirə çıxım. Bir gün dəvət edərik. Efirdən qaçandı. Bir gün dəvət edərik oğlunuzla bərabər o şeirlərinizi işidir. Əzlərimiz, əziz izləyəcəyimiz proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Onu da deyim ki, artıq yay fəslidir, yay fəslində də təbiətlə vəhdət olduğumuz üçün orqanizmimizdə çox dəyişikliklər baş verir. Baş ağrı, kimi dindirirsən baş ağrıdır, ürək bulanma, halsızlıq, hormonal dəyişiklik, diz oynaq ağrısından əziyyət çəkirsinizsə, bundan əlavə çox insanlarımız var ki, hipertonik xəstələri ki, təzyiqi yüksəlir.
gəlir və bunun üçün nə etmək lazımdır? Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz və əzizlərimiz bu sabah proqramının adına müraciət edən hər bir izləyicimiz endirimlə müalicə və müayinə oluna bilərlər. Efir vasitəsilə bütün həkimlərimizi salamlayıram. Hər birinizə uğurlu iş günü arzu edərək keçirik reklama. Daha sonra buradayıq. Diqqətiniz bizim sabahda olsun. Əzizlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun. Bu gözəl xanımlarımızla bərabəri və inanıram ki, bizi izləyən insanlarımız da proqramımızdan zövq alırlar və yavaş-yavaş yekunlaşdırırıq. Zöhrə xanım, fikirlərinizi alaq. Buyurun. Xuraman xanım, mənim qudamın da sabah ad günüdür, buyurun. İkisini bir yerdə keçirəcəyik, elə kürəkən qaynata. Qudamın 50 yaşı tamam olur. Efir vasitəsi ilə təbrik eləyirəm. 100 yaşasın, sağlam yaşasın. Düz 50 yay, 50 payız, 50 qış, 50 bahar görən yaşın mübarək. 50 ildə 50 ilmə gül naxış igid ömrün ərən yaşın mübarək, 50 bahar görən yaşın mübarək. 50 ildə yaş üstünə yaş qoyan, gah sevincə, gah kədərə baş qoyan, bənnasısan daş üstünə daş qoyan, 50 qala hörən yaşın mübarək, 50 bahar görən yaşın mübarək. Əl çatmayan bu zirvədən, bu dağdan, könül açan qəlb oynadan bu çağdan, ömür adlı bu baxçadan, bu bağdan, 50 çiçək dərən yaşın mübarək, 50 bahar görən yaşın mübarək. Sərt yel olub təpələrin yelində, gür sel olub dərələrin selində, ömür sürüb kəhər atın belində, 50 yaşı sürən yaşın mübarək. 50 il də dayaq olsun əlinə, 50 il də həsi alma əlinə, zöhrə sevən insanların könlünə, 50 sevinç verən yaşın mübarək, 50 bahar görən yaşın mübarək. Təşəkkür. Mən qudama da, oğluma da can sağlığı arzu edirəm. Təbrik, biz də təbrik edirik, təşəkkür edirik və Asimanı da doğum günündə onu da ürəkdən təbrik edirəm, ayrılırıq, görüşmə müdilə. Kimi ay gözəl, qəssə
halimə düşmüsən, düşmüsən. Şundanlar qar isə yan içimi, ay gözəl.